11 Rauf Aliyev, 22 Efran İsmailov, 27 Hendrik Ekstein, 16 Peyman Kejavarzi, 9 Florian Kadriyev ve 3 Turan Manafov. Komandanın baş məşqçisi Avtandil Hacıyevdir. Ekstein. Efran İsmailov əla keçdi rəqibini. Efran İsmailov cərbə meydançasına yaxınlaşır. Efran. Efran zərbə endirə bilər. Efranın zərbəsi və Albino yerindədir. İkunda endirdiyi zərbədən sonra Albino bu zərbəni dəf edir, topu ələ keçirir. Sertan Kresi cərbə meydançasında da David Volkov. Volkov zərbə edilir və top direğin yanından keçdi. Klesio Elçin Meypalıyev bizim üçün təqdim edir. Bu da son epizod və belə ilə biz Hagen canlı səddi qurdu, lazım məsafəyə çəkdi. Hakimin işarəsi ilə Ruslan Qurbanov topanı daxil edəcək. İşarəsini verir baş hakim. Qurbanovun ötürməsi gəlmə meydançasına zərbə və top direğin yanından keçir. Klesio fərqlənməyə yaxın oldu. Top direğin yanından bax belə keçir. İsmailovun ötürməsi zərbə indirildi, ancaq top qapıdan aralı keçir. Rauf Əliyev zərbə indirmişdi. Son hücuma da bəlkə də imkan verəcək zirə futbolçuların hücum cəhdi ötürmə cərmə meydançasına. Peyman topu uzaqlaşdırır və bu da final fiti. Əziz tamaşaçılar, gərgin keçən günün ikinci maçı qolsuz bərabərliklə başa çatır.